Ekoloji institutunun əsas məqsədi biomüxtəlifliyin artırılması, yeni fondun qorunmasıdır və bu sahədə böyük işlər görülür. 9 laboratoriyamız fəaliyyət göstərir. Laboratoriyalarda müasir avadanlıqlarla laboratoriyalarımız təchiz olmuşdur. Əməkdaşlarımız ən yüksək reytingli, dünyanın hər bir yerində ən yüksək reytingli jurnallarda məqalələri dərc edilir. Gənc alimlərimiz dünyanın bütün konferanslarında demək olar ki, çıxış edir öz mövzuları ilə, məqalələri ilə. Bizim Azərbaycanın müxtəlif ölkələrinə çoxlu sayda ekspedisiyalarımız var. Məqsədimiz Azərbaycan ağac və kol bitkilərini öyrənmək, dendroflora'nı yenidən işləməkdir. Və bu sahədə də geniş işlər görmüşdür. Dendroflora'nın demək olar ki, artıq 3-cü cildi çapa hazırlanmışdır. Azərbaycanda ağac və kolların öyrənilməsi, çoxaldılması sahəsində bizim institutumuzun böyük xidmətləri vardır. Belə ki, çoxlu sayda ədəbiyyat materiallarımız çıxarılmışdır və genofondun qorunması üçün çoxlu sayda əmək sərf edilmişdir. Bu el festivalının yaradıcı heyətinə başta bizim Azərbaycan Milli Elmlər Akademiyasının prezidentinə öz təşəkkürümüzü bildiririk. Doğrudan da çox bugünkü gündə aktual problemə toxunmuşdur. Gənclərin elmə qarşı böyük marağı yaradıbdır. Təşəkkür edirik. Təşəkkürlər, Əmin. Təşəkkürlər, Əmin.